gelmedik. Çox ləşkər başını leş etdi getdi. Adını tarixə nəqş etdi getdi. Babalar içində Pənah babamız o bizə bir Şuşa bəxş etdi getdi. Biz onu qoruyub saxlayanmadıq. Əziyəm bir də mən. Doldur içim bir də mən. Ömür getdi, gün getdi. Cavan olmam bir də mən. Təşəkkürlər bir daha. Zakaz göndərəndə sağ olsunlar.